meydan var. Futbol meydanından danışacağım. Türkiye'nin baş naziri Recep Tayyip Erdoğan futbol üzrə milli komandanın baş məşqçisi Fatih Terimə sürpriz edərək onun adını bir stadiona verib. Açılışda iştirak edən Fatih Terim isə həyatının 45 ilini bu oyuna sərf etdiyindən danışarkən kövrəli və deyib ki, sağ ikən bu açılışı görmək sadəcə ona gurur verir. Açılışın maraqlı hissəsi isə bundan sonra başlayıb. Türkiyənin baş naziri və adı rüşvət qalmaqalında hallanan oğlu Bilal Erdoğan, bax gördüyünüz, onlarıncı geyində meydana çıxıblar. Atabala bir komandada oynayıb. 17.319 nəfərlik meydançada narıncı formada maça çıxan nazir 15-ci dəqiqədə rəqibin komandasının qapısına 3 gol vurub. Yarım saat davam edən oyunda nazirin komandası 4-3 hesabı ilə qalib gəlib. Maçda eyni zamanda Türkiyənin məşhur idmançıları, şov və incəsənət adamları da iştirak ediblər.